ətraflı əməkdaşımız Fərid Yusifov danışacaq. Qəhrəmanlıq tarixi yazmaq hər zaman igidlərin payına düşür və bu igidlər məmləkət adlı ucalığı zirvələrdə saxlamaq, onun əyilməməsi üçün müqəddəs olan canlarından keçməyə hazır olanlardır. Gənc yaşlarında qəhrəmanlıq simvoluna çevrilmiş Elmir Orocov da ölümün gözünə dik baxaraq tarix yazdı. O 2002-ci ildə Akşefə rayonu Qəlib qəsəbəsindən ananam. 2020-ci ildə hərbi xidmətə gedib. 27 sentyabr Vətən uğrunda gedən döyüşlərdə Elmir Xocavənd istiqamətində qəhrəmanlıq göstərərək düşmənə layiqdi cavabını vermişdi. Elmirin valideynləri onunla qürur duyduqlarını dilə gətirdilər. Askeriyə getməyə də belə canla başla gedib. Yəni deməli, Ayəm. Ayım varım 9-u. 9 8 8-i hərbi hissədə Axstovan çağırılıb. Ağcaqədə xidmət eləyib. Hələ də döyüşdədir, döyüşdə olub Xocavənd istiqamətində. Gedən döyüşdədir, istiqamətdə olub. Yəni havasıda orada görülüblər. Yəni orada döyüşülmüş, zanlı başından dace onu görəndə olub. Yəni sizdən telefonla əlaqə saxlayanda Axırıncı günə e, Ölməmişdən hər hansısa 18 gün bizə zəng eləmədi. Ayn 30 gün zəng edib.